Salam, hər vaxtınız. Bura Amsterdamın mərkəzidir. Kanaldır. Baxın, su tərtəmiz, fikir verin. Buradakilər də hamısı evlərdir. Yəni, bilir, Amsterdama gəlib gedənlər, Amsterdamda yaşayan, Hollandiyada yaşayanlar bilirlər ki, bura bu evlərdir, bu evlərdə yaşayırlar. Gəmi evlər deyirlər, boat house deyirlər. Bu da bizim ördəklərimiz, qazlarımız və quşlarımız. Baxın, tərtəmiz su, nefti yox, qazı yox. Şəhərin mərkəzidir bura. Mən bunu niyə çəkirəm? Sizə bunu göstərmək istəyirəm ki, bu günlərdə bunun bu filmə baxdıqdan sonra siz görəcəksiniz ki, Bakıda, bulvarda, şəhərin mərkəzində, dənizimizin yağ içində, nə bilim, su içində üzməyin görsədəcəm bu filmdən sonra. Baxın. Bax, bu qazlar, quşlar, Amsterdamın mərkəzi, evlər, bu da suyun halı. Bax belə, bu kanaldır, ha, dəniz deyil. Yəni, kanal suları çirkli olur ümumiyyətlə. Bax belə, indi bu filmdən sonra baxacaqsınız Bakının halına. İnkişaf etmiş, nə bilim, Bakı meri Hacıbala 20 il söhdü, dağıtdı Azərbaycanı. Onun Ali Baş Komandanı İlham Əliyev söhdü, dağıtdı və indi də özləri sökməkdə davam edirlər. Xəzər dənizinə neftin atxodun bıraxırlar özləri kimi və insanlar da onu baxıb, görüb zəhərlənirlər, nəfəs alırlar orada. Bu da Amsterdam şəhəri.